Doğruşuplar her şey. Niye yandırsan derhal böyle hoşuma geldi yandır. Şahbaz rayonunun Mahmudobay kəndində 3 gün ərzində ardıcıl 5 yanğın hadisəsi törədilib. Bu yanğınlar adətən kənd sakinlərinə məxsus ot tayalarına baş verib. Adam çıxdı meşəyə, gördüm ki, od alıbdır. Bir nəfər buradan gördüm deyəmə qaçanda, amma bilə tanıyamadım da kimdir. Halo vurdu məni, bilmədim o adam kimdir, nəsədir. Qaçdı belə, 150 dənə saman presiydi. 100 dənə ot piresiydi, hamısı yandı, toyuğum cücəm, hamısı yanı bu deyil, içərdədir. Qırıncı bu yanğından sonra belə məsələlər çıxdı ortalığa da, insanlar da ayıq sayıq. Xüsusən inzibati orqanların fəallığı, aktivliyi, çevikliyi sayəsində bu məsələlər Şahbazrayon Polis Şöbəsinin xidməti müsahədə yüksək qiymətləndirmək lazımdır ki, bu məsələlərin geniş şəkildə almasına yol verilməm. Qeyd eləmək istəyirəm ki, artıq yanğınları törədən şəxs tutulub və onun az yaşlı olduğu bildirilir. Kənd sakinlərinə külli miqdarda maddi zərər dəyib.